Salam dəyərlı kanal izləyicilərimiz. Kanalımıza xoş gəlmisiniz. Sabunçu rayon Zabradqı səbəsində Araz marketinin arxasında 198 saylı marşrut yolunun üstündə yeni bir həyət evi satışa çıxıb. Dəyərlı kanal izləyicilərimiz, zəhmət olmasa videomuzu sonadək izləyin. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Və kanalımıza dəstək üçün videomuzu bəyənməyi, kanalımıza abunə olmağı unutmayın. Və biz daxil olmuşuq evin həyətinə. Ev 3 sot torpaq sahəsində inşa olunub. 4 otaqdan ibarətdir. Gördüyümüz kimi evin sağ və sol hissəsində güllər əkilib. Həyəti genişdir. həyətində əlavə olaraq bir otağı və sanzeli də var. Qazı, suyu, işığı daimidir. Evin fasadı ağ laydaşı ilə özlənib. Sənədi torpağın çıxarışıdır. Evədə kupça almaq olar. Qiyməti videonun aşağı hissəsində qeyd olunub. Real alıcıya qiymətlə razlaşmaq mümkündür. Daha ətraflı məlumat almaq üçün bu nömrə ilə əlaqə saxlaya bilərsiniz. 055 737 45 48. Nömrəmiz ekranda da qeyd olunub. Dəyərli kanal izləyicilərimiz, bu və ya başqa elanlar üçün kanalımıza müraciət edə bilərsiniz. Və biz daxil olduq evə. Otaqlara dəhlizdən paylaşılır. İlk öncə daxil olaraq mətbəxə Ona da qeyd etdim ki, satışda mətbəx mebeli qalacaq. Keçərək yataq otağına. biraz zaldır. Zalı gördüğümüz gibi geniştir. Bu ikinci bir yataq otağıdır. Bir daha qeyd edim, ev 3 yataq otağı, bir zaal, mətbəx və sanuzeldən ibarətdir. Bu üçüncü yataq otağıdır. Dəyərli kanal izləyicilərimiz, mən bir daha elanımızı yeniləmək istəyirəm. Sabunçu rayonu Zəbratkəsəbəsi Araz Marketin arxasında 198 saylı marşrut yolunun üstündə yeni bir həyət evimiz satışa çıxıb. Ev 3 sot torpaq sahəsində inşa olunub və qeyd etdiyim kimi kupçalıdır, 4 otaqdan ibarətdir. Satışda mətbəx mebeli qalacaq. Daha ətraflı məlumat almaq üçün ekranda gördüyünüz nömrə ilə əlaqə saxlaya bilərsiniz. Evin qiyməti videonun aşağı hissəsində qeyd olunub. Real alacaq qiymətlər razlaşmaq mümkündür. Və bizi izlədiyiniz üçün təşəkkür edirik. Yeni elanlarımız barədə məlumat almaq üçün kanalımıza abunə olaraq bildirişləri açıq saxlamağı və kanalımıza dəstək üçün videolarımızı bəyənməyi unutmayın.